Salam. Sözün müstafasına baxırsınız. Studiyada mənəm. Müselmanoğlu Müselman Vüsaləli sahiboğlu. Üzr istəyirəm. Bu üzrü bundan sonra söyləyəcəklərimizin əvvəlinə də, axırına da. Bir sözlə harasına istəsəniz, urca edə bilərsiniz. Daha buna vaxt itirməyək. Mövzu isə çox sadədir. Gündəlik, adi həyatımız. Küçədə, avtobusda, iş yerində, dükan bazarda hamımızın ənənəvi gördüklərimiz. Görərək çıxardığımız nəticələr və düşüncələrimiz yaydı. Bu isə o deməkdir ki, paytaxtın küçələri yarım lüt insanlarla dolub. Yolulmuş çopalar kimi ağ, qəhvəyi, hamar, çopur bədənlərini qızmar günəşə və ətrafdakıların nəzərlərinə təslim edən qadınlar dolaşmaqdadır bu gün Bakının küçələrini. Şəffaf, bir çox intim mətləbləri faş edən ensiz parça tikələrlərinin üst tərəfindən bu əcsəb bədənlər alt tərəfindən isə düz, əri, arıq, topuş ayaqlar pıtlayıb çıxır. Bəzən tək, bəzən cüt. Kiminsə qolundan sallanan ağ toxoşluqlar küçələri, bu pastel lüt qadınlar. Qollarını bu bədən sərgilərinə asılğan edənlərə bir-bir demək mümkünsüzdür. Odur ki, optum deyirəm. Əzizim, Azərbaycanın nefti, dənizi, torpağı, çayları, meşələri, faydalı qazıntıları ümumxalq sərvətidir. Amma o qolundan asdığının bu millətə heç bir daxili yoxdur. O sənin sopstvenə sərvətindir. Hər halda belə olmalıdı. Bu millət o sırf sənin sərvətinin olmalı bədənin nüanslarını uzaqdan və yaxından diqqətlə izləməsə, harda, nə boyda və neçə xal olduğuunu görməsə, bilməsə və bu ağaqsızlıqda da dünyadan köçsə, inan mənə, sənə heç bir günah yazılmaz. Sənin şəninə kəsir gəlməz. Xalqın, millətin qeydinə qalmaq gözəl xislətdir. Amma hər şey ändazəsini aşanda çirkin, eybəcər görünür. Sənin qolundan asıb gəzdirdiyim bu yarım sentlər ət parçası da. Məsələ burasındadır ki, onun özal xüsusiyyətlərini sən tək səyr etdikdə və bu səyrdən görən Allah bilir neçənci qatına pərvarzlandıqda, beynində min bir fantaziya qurduqda, sonra isə bu fantaziyaları gizlində reallaşdırdıqda hər şey OK-dir. Bu Allahın da, bəşərhiyyətin də təyin etdiyi qanunlarla normaldır amma bu yarım sentnərlik əd parçasını ümumxalq sərgisinə çıxaranda hə artıq Allahın da elə normal bəşərin də yazılan və yazılmayan qaydalarını pozmuş olursan. Odur ki, əzizlər, sizi nəinki isti yay günlərində, ilin bütün fəsillərində qanunlara riayət etməyə çağırıram. İndi isə məni narahat edən başqa bir məsələ. 1983-cü ilin yayında mərhum valideynlərimlə o zamanlar vətənimizin paytaxtı Moskvaya getmişdim. Metroda bizdə qocalara və uşaqlı qadınlara yer vermək adətdir. Elanını eşidən atamın anama təəccüblə dedi: "Bu da təzə çıxdı. Bəyəm bunu da adama dəyərlər söylədi, yaxşı yadımdadır." 30 il əvvəl nəzəmansa Azərbaycan da bu xatırlamaya ehtedad olacağını heç kim ağla belə gətirməzdi. Amma zaman ötdü. Və indi Bakı metropolitenində də bənzər müraciət səslənir. Ancaq nə fayda? Hər birimiz qulaqçıqlarla şälpə qulaqlarını tıxıyıb Gözlərini yumub oturacağına məmur kürsüsündən bərk-bərk yapışan təsarlanan gözləri dəfələrlə seyretmişik. Onlara heç bir çağırış qarətmir. Beləsinin ancaq bir çarəsi var. Tutub o şəlpə qulağından qaldıra sanayağa ki, ay eşşək, oyan, qalx. Hamirə qadına, ağ birçəyə, ağsaqqala yer ver. 5-10 dəqiqə ayaq üstə dayansan ölməzsən. Vallah ölməzsən. Bilirəm çoxunuzun da ürəyindən bunu etməyə keçir. Öz də bu qabaya ünvan alacaq eşşəhtəki şıqların sayı bu qanacaqsızın yaşından və sizin temperamentinizdən asılı olaraq dəyişəcək. Bəlkə də Allah ulaqlara danışmaq nemətini bəxş etsəydi, bizə etirazlarını bildirərdilər ki, ay insanlar, axı nə üçün bizi bu qədər bəşəriyətə xidmət etmiş, tərkində neçə-neçə Dastoyev elm xadimini gəzdirmiş üzüyola heyvanları bu tərbiyəsiz məxluqlara bənzədirsiniz. Amma nə ilə bilərik ki, yanında hamilə qadın ayaq üstə duran Özü isə rahat əyləşən cavanı gördükdə ağlımıza gələn ilk söz elə eşşək olur. Deyirəm, Allah məmləkətimizə rəhmləsin. Belə eşşəklərin sayı vətənimizdə günbə-gün azalsın. Bəlkə də bəziləri məni qınayacaqlar ki, o boyda böyük problemləri qoyub xırdalığa varır. Belə sadəliklərdən danışır. Amma əzizlərim, o böyük problemlərin öhdəsindən gəlmək üçün elə əvvəlcə xırda qüsurlarımızdan qurtulmalıyıq. Bir də ki, bu danışdıqlarımın da xırda və ya böyük problem olması xüsusi bir müzakirə mövzusudur. Nə isə. Bu günlük bu qədər. İstədim sadə şeylərlə sizlə bölüşüm. Əgər kiminsə çətinə dəydimsə, Məllah bəvvəldə demişdim, bu barədə danışmışdıq. Sadəcə o söz birləşməsini xatırlayın. Vəssalam. Sağ olun, salamat qalın. Bu mən idim. Müsəmmən oğlu Müsəmmən Vüsal Ali sahiboğlu. Müsəmmən olduğunuzu unutmayın.